Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Astara Xəbərin növbəti buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev Rusiyanın ölkəmizdə yeni təyin olunan səfirinin etimadnaməsini qəbul etdi. İrəvanın mərkəzində səlibçilər təxribatçı tələblər irəli sürdü. Qərbi Azərbaycan icmasından sərt reaksiya. Polşa ilə Belarus arasında gərginlik. Sərhədə 10 min hərbiçi yerləşdiriləcək. İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Rusiya Federasiyasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Mixail Yevdokimovun etimadnaməsini qəbul edib. Səfir etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Sonra dövlətimizin başçısı səfirlə söhbət etdi. Söhbət zamanı Azərbaycanla Rusiya Federasiyası arasında iki tərəfli dostluq münasibətlərinin müxtəlif istiqamətlərdə uğurla inkişaf etdiyi bildirildi. Siyasi, iqtisadi ticarət, energetika, nəqliyyat, humanitar sahələrdə, regional təhlükəsizliklə bağlı məsələlərdə fəal qarşılıqlı fəaliyyətin həyata keçirildiyi qeyd edildi. Həm iki tərəfli müstəvidə, həm də beynəlxalq təşkilatlar çərçivəsində səmərəli əməkdaşlığın olduğu vurğulandı. Dövlət başçıları arasında təmasların əlaqələrimizin genişlənməsinə verdiyi töhfə qeyd edildi. İki tərəfli münasibətlərimizin bundan sonra da uğurla inkişaf edəcəyinə əminlik ifadə olundu. Görüşdə Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması və sülh müqaviləsi üzrə aparılan danışıqlar prosesinin hazırki vəziyyəti barədə danışıldı. Energetika və nəqliyyat sahələrində həyata keçirilən layihələrin, o cümlədən Şimal-Cənub nəqliyyat dəhlizinin regional inkişaf üçün əhəmiyyəti qeyd edildi. Son günlər Ermənistanda özlərinə səlibçilər adı vermiş bir qrup caninin İrəvanın mərkəzində Laçın yolunu güc yolu ilə açmaq üçün silah verin tələbi ilə aksiya keçirməsini pisləyirik. Qərbi Azərbaycan icmasının Ermənistanda həyata keçirilən aksiyalarla bağlı bəyanatında belə deyilir. İcma bugün Azərbaycanı güya Laçın yolunu bağlamaqda ittiham edən beynəlxalq ictimaiyyəti Ermənistandakı xarici ölkə səfirlərini bu kimi təxribatçı və Azərbaycanofob əməllərə reaksiya verməyə çağırıb. BMT İranı edam cəzasını və hicab qanunlarını ləğv etməyə çağırıb. BMT-nin İnsan Hüquqları üzrə Ali Komissarlığına və Baş Katibə təqdim edilən hesabatda İranda artan edamları dayandırmaq və məcburi hicab qaydalarını geri götürməyə dair çağırış yer alıb. Həmçinin hesabatda etirazlar kontekstində və narkotiklə əlaqəli cinayətlərə görə edam cəzasına məhkum edilmiş şəxslərin edamını dərhal dayandırmaq və ölüm hökmünün tətbiqindən çəkinmək də qeyd olunub. Norveçdə yerləşən İran İnsan Hüquqları Təşkilatının məlumatına görə təkcə bu il 350-dən çox İranlı edam edilib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 36% çoxdur. Biden administrasiyası Amerika Birləşmiş Ştatları şirkətlərinin Çində qabaqcıl texnologiya sənayelərinə investisiyalarını məhdudlaşdıran sərəncam imzalayıb. Sənəddə Çin Xalq Respublikası narahatlıq doğuran ölkə kimi müəyyən edilib. Bu barədə Birləşmiş Ştatlar Maliyyə Nazirliyinin yaydığı məlumatda deyilir. Məhdudiyyətlər ilk növbədə yarım keçiricilər və mikroelektronika, kvant informasiya texnologiyaları və süni intellekt sektorlarına aiddir. Çin Xarici İşlər Nazirliyinin sözcüsü bu addımı qətiyyətlə pisləyib. Onun sözlərinə görə Çinin legitim hüquq və maraqlarını təhlükə altına qoyan istənilən hərəkətə qəti cavab veriləcək. Moskva növbəti dəfə dron hücumuna məruz qalıb. Rusiyanın hava hücumundan müdafiə qüvvələri iki pilotsuz uçuş aparatını zərərsizləşdirib. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Hücum cəhdi nəticəsində xəsarət alan və dağıntıların olmadığı bildirilir. Hava hücumundan müdafiə qüvvələri Sevastopol üzərində də iki pilotsuz uçuş aparatını vurub. Daha 9 dron isə radioelektron mübarizə vasitələri ilə zərərsizləşdirilib. Ukraynanın Ravnensk vilayətində isə neft anbarı dron zərbələrinə məruz qalıb. Anbarın tamamilə dağıdıldığı bildirilir. Həlak olan və xəsarət alan yoxdur. Zaporojiyada isə yaşayış binası raket hücumuna məruz qalıb. Nəticədə 3 mülki şəxs həlak olub, 9 nəfər yaralanıb. Ukrayna Prezident Ofisinin məlumatına görə zərbələr İskəndər raketi ilə endirilib. Bu
arada Polşa Belarusla sərhəddə ümumilikdə 10 min hərbiçi yerləşdirmək niyyətindədir. Bu barədə Polşanın Müdafiə Naziri Mariusz Blaşak bildirib. Onun sözlərinə görə 4 min hərbiçi sərhədçilərə dəstək olacaq, daha 6 min nəfər isə ehtiyatda qalacaq. Blaşak onu da vurğulayıb ki, müdafiə sahəsinin gücləndirilməsi davam edərsə, 2 il ərzində Polşa Avropanın ən güclü quru ordusuna sahib olacaq. Qeyd edək ki, qanunsuz miqrasiya probleminin Belarus tərəfindən qəsdən yaradıldığını deyən Polşalı rəsmilər Wagner muzlularının da bu ülkeye gelmesinden narahatdılar. Ekvadorda prezidentliyə namizəd Fernando Villavicencio paytaxt Quito'da keçirilən seçki qabağı nümayiş zamanı güllələnərək öldürülüb. Daha 9 nəfərin isə yaralandığı bildirilir. Atışma zamanı qətlin törədilməsində şübhəli bilinən şəxs ölümcül yaralanıb. Digər 2 şübhəli şəxs isə saxlanılıb. Polis hadisəni terror aktı kimi qeydə alıb. Ekvador prezidenti Guillermo Lasso ölkədə 60 günlük fövqəladə vəziyyət elan edib. Prezidentliyə namizədlər rəqiblərinə qarşı sui-qəsdən sonra seçki qabağı kampaniyalarını dayandırdıqlarını bildiriblər. Ölkədə 3 günlük matəm elan edilib. Sentido pésame, nuestra más profunda solidaridad. No es solo Agustín. Havay adalarında meşə yanğınları tüğyan edir. Arxipelagın Maui adasında baş verən təbii fəlakət 800 hektar yaşıllıq sahəsini və 300-ə yaxın evi külə döndərib. Yüksək temperatur və güclü külək yanğın söndürmə əməliyyatlarını çətinləşdirib. Son məlumata görə məşhur Laxaim turist şəhəri tamamilə məhv olub. 40-a da insan həlak olub, onlarla şəxs xəsarət alıb. Okean vasitəsilə təhlükəsiz yerə üzməyə çalışan 14 nəfər sahil mühafizəsi tərəfindən xilas edilib. Meşə yanğınlarının miqyasının genişlənməsi səbəbi adada fövqəladə vəziyyət elan edilib. Birləşmiş Ştatlar prezidenti Joseph Biden federal yardımla bağlı göstəriş verib. Davam edirik. Xarici ölkələrə aşağı qiymətə aviabilet və tur paketlər təşkil etməyə adı altında vətəndaşları aldadan şəxs həbs edilib. Daxili İşlər Nazirliyinin keçirdiyi əməliyyat nəticəsində pul vəsaitlərini ələ keçirən şəxsin Bakı sakini Zeynalova Mələk Nazimqızı olduğu müəyyən edilib. Məlum olub ki, Mələk Zeynalova WhatsApp ani qrup, mesajlaşma proqramında xüsusi qrup yaradıb və orada özünü aviaşirkətlərdən birinin əməkdaşı kimi təqdim edib. Daha sonra o, vətəndaşları xarici ölkələrə aviabilet və aviaturlar təşkil edəcəyi adı ilə aldadıb, zərər çəkənlərin küllü miqdarda pul vəsaitini dələduzluq yolu ilə ələ keçirib. İlkin mərhələdə Mələk Zeynalova aviabilet və aviatur almaq istəyən şəxslərə dəyərindən ucuz qiymətə bilet təşkil edərək onlarda inam yaradıb. Sonradan Mələk Zeynalovaya etibar edən şəxslər ödəniş sistemləri vasitəsilə ona müxtəlif məbləğlərdə pul vəsaiti göndəriblər. Bununla da o, zərər çəkən şəxslərə ümumilikdə 300 min manat məbləğində maddi ziyan vurub. Faktla bağlı cinayət işi başlanıb və saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Paytaxtın Yasamal rayonunda isə məscidlərdən birində müxtəlif vaxtlarda ianə qutularının uğurlanmasında şübhəli bilinən şəxs saxlanılıb. Polis əməkdaşlarının əməliyyat axtarış tədbiri nəticəsində hadisələri törətməkdə şübhəli bilinən 1989-cu il təvəllüdlü əvvəllər dəfələrlə məhkum olunmuş paytaxt sakini Əli Novruzov saxlanılıb. Məlum olub ki, uğurlanan ianə qutularının içərisində ümumilikdə 13 min manatdan artıq pul olub. Bakı şəhər Yasamal rayonunun ərazisində yerləşən təzə bilməsindən bir ay ərzində ayrı-ayrı vaxtlarda daxil olaraq pəncərəni sındırma yolu ilə ianə qutularının içindən təxminən 10-12 min arasında olan pulu götürmüşəm. Bu ilin yanvar-iyul aylarında ötən ilə müvafiq dövr ilə müqayisədə qeyri-neft qaz sektorunda sənaye istehsalı 6,5% artıb. Dövlət Statistika Komitəsinin məlumatına görə ümumilikdə sənaye müəssisələri və bu sahədə fəaliyyət göstərən fərdi sahibkarlar tərəfindən dövr ərzində 39,8 milyard manatlıq məhsul istehsal edilib. Neft qaz sektorunda isə məhsul istehsalı 2,4% azalıb. Sənaye məhsulunun 69,1% mədən çıxarma, 25,7% emal, 4,4% elektrik enerjisi, qaz və buxar istehsalı, bölüşdürülməsi və təchizatı, 0,8% isə su təchizatı, tullantıların təmizlənməsi və emalı sektorunda istehsal olunub. Bərk məişət tullantılarının yığılması, daşınması və çeşidlənməsi layihəsinə Bakının daha 7 rayonu qoşulub. Bakı Şəhər İcra Hakimiyyəti ilə Böyük Britaniya şirkətinin birgə layihəsi artıq 4 ildə icra olunur. Məqsəd şəhərin təmiz saxlanması, yeni ekoloji mədəniyyətin formalaşmasına xidmət etməkdir. İlk aylarda çeşidlənmiş tullantının həcmi gündə 6-8 ton idisə, hazırda bu rəqəm 20-23 tondur.
Dövlət Məşğulluq Agentliyi Salyanda Əmək Yarmarkası təşkil edib. Yarmarkada 19 müəssisə tərəfindən 125-dən çox aktiv vakansiyalar təqdim olunub. Burada istehsal, xidmət, kənd təsərrüfatı, inşaat, ticarət, səhiyyə, mühasibatlıq və digər vakansiyalar yer alır. Biz 2 ay ərzində təqib edəcəyik. Nə qədər işə düzəltmələr olacaqsa biz onların qeydiyyatını aparırıq. Daha sonra heç bir şərtlərə uyğun olmayan vətəndaşlarımız özünün məşğulluq proqramı və digər proqramlardan kənarda qalanlar üçün isə haqqı ödənilən ictimai işlər üçün qeydiyyata alınır və onlarla iş aparılır. ATV xəbəri izləyirsiniz. 44 günlük vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda şəhidlik zirvəsinə ucalan qəhrəmanlarımızın xatirəsi daim qəlbimizdə yaşayır. Müharibənin 6-cı günündə şəhadətə yüksələn kapitan Vüqar Nəcəfovun bugün doğum günüdür. 1988-ci ilin 10 avqustunda dünyaya göz açan şəhidimizi birlikdə anaq. Onun dayısı hərbiçi idi. Dayısı bizə gələndə həmişə onun fraşkasını başına qoyardı. Onun qıçını qucaqlayardı. Deyərdi ki, mən də komandir olacağım. Uşaqlıqdan vətənpərvər idi Vüqar. Hərb sahəsinə maraq göstərirdi. Döyüş yoldaşları deyir ki, Vüqarı fərqləndirən xüsusiyyəti onun mehribanlığı, təmkinliyi, mərhəməti və qəhrəmanlığı idi. Çox vətənpərvər oğlan idi. Vətən sevdalısıydı, hər an qabağa atırdı özünü, öz əskərlərini qoymurdu ki, yəni əziyyət çəksinlər, özü düzgün komanda verirdi. Ermənilərin postunun alınmasında, bir neçə postunun alınmasında da qəhrəmancasına vuruşub, döyüşübdü. Hamımız ondan fəxr edirik. Azərbaycanın ərazi bütövlüyünü bərpa etmək, düşmən əsarətində qalan torpaqlarımızı tezliklə geri qaytarmaq Vüqarın da arzusu idi. Elə bu arzusunu gerçəkləşdirmək üçün atıldığı son döyüşündə qəhrəmancasına şəhadətə yüksəldi. Son 3 ilin Bakı həmlə qoşunlarında qulluq eləyib, aprel döyüşlərində iştirak eləyib, Cəbrəlin Nüzgar kəndinin azadlığı uğrunda gedən döyüşlərlə öz əsgərin döyüş nöqtəsi ilə çıxardan vaxt snayper gülləsi ilə şəhid olun. Hamınızı çox sevirəm. Özünüzdən müğayət olun. Son döyüşdən əvvəl kapitan Vüqar Nəcəfov məhz belə səslənmişdi doğmalarına. Vüqar Nəcəfovun döyüşlərdəki fədakarlığı yüksək qiymətləndirilib. O, ölümündən sonra vətən uğrunda Cəbrayılın, Füzulinin, Xocavəndin azad olunmasına görə medallar ilə təltif edilib. Rauf Məmmədov, Zaur Dadaşov, ATV Xəbər. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatdıraq. 051-511-1956 nömrəsinə zəng edib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hələlik isə bu qədər. Hadisələrin inkişafını ATV Xəbərin növbəti buraxılışında izləməyə unutmayın. Sağ olun, qalın.